Ulu öndərimiz harda bir istedad görürdü, bütün insanlara qayğı göstərir. O qədər sevinirdi ki, bu xalqdan bir istedad çıxanda elə bil ki, ulu öndərimiz dünyaya yenidən gəlirdi. Mən heç yadımdan çıxmaz. Mənim bir gün bir tədbirlərin birində ulu öndərimizin ən layiqli davamçısı Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandanımız cənab İlham Əliyev tədbirdə mənim ifalarımı gördü, o qədər xoşladı, uzaqladı, öpdü məni və mənə dedi ki, sənin hər nə problemin olsa, biz sizin qulluğunuzda hazırıq. Deyirəm, çox sağ olun, İlham müəllim, bəs mənim heç bir problemim yoxdur, amma mümkün olsa bir nömrə versəydiniz mənə. Bəs, siz demişdi. Bəli, bəli, mən dedim, bir nömrə verdi mənə və dedi, saat 10-dan işdə oluram. Mən düz saat 10-u gözlədim, saat 10-da zəng vuran kimi katibə götürdü neft şirkətində. Və dedi, bəli, Bilal müəllim, dedik sizi. Dedim, ah, siz hardan məni tanıyırsınız? Dedi, bir saatdir İlham müəllim işə gəlirdi, bir saatdir sizdən danışır. Sizin istedadınızdan danışır. Danışdıq, təşəkkür bildim, dedim ki, Allah bizi İlham Əliyev sizləri başımızdan əsir eləməsin. Dedi, sizin nə problemi? O vaxtlarda məni, inanın ki, elə bir durğunluq dövrü idi, dövlət tədbirlərinə buraxmırdılar. Niyə? Nəsə belə bir şübhə idi. Mən dedim ki, mənim heç bir problemim yoxdur, ancaq mən istəyirəm dövlət tədbirlərində iştirak edeyim. Bax, mən Rəşid Bebdovla bərabər çalışmışam xarici ölkələrdə, Azərbaycan musiqisini təbliğ eləm. Xanım dedi ki, baş üstə, bu dəqiqə mən İlham müəllimə məruzə eləyəcəm. Necə məruzə elədisə, səhər günü Gülyaş Şafiyeva mənə zəng vurdu, dedi ki, bizə tapışırıq gəlibdir, siz Heydər Əliyevin qarşısında çıxış eləyəcəksiniz. Və mən fikirləşdim, nə hazırım, bir şey hazırladım ki, orada Azərbaycan haqqında mahnı oxuyuram, ortada zilə qalxıb qatar edirəm və qatarda deyirəm ki, Cəlli var, Cavidi var, Füzulisi, Nizamisi, Nəsimisi, Şirvanisi, Səməd Vurğun, Xəlil Rıza, Rəsul Rıza, Anar Elçin, Məmməd Araz, Şəhərdiyarı, Üzeyri, Bəxtiyarı, Vaqif Şahin, Xətaisi, deməmişəm mən soxunu, 9 iqlim torpağı var, bu torpağın, bu millətin Heydər Əliyev kimi atası var, yaşayacaq Azərbaycan, millət qalxdı. Zalda hamı məni alqışladı, Heydər Əliyev hələ orada da tapşırıq verdi ki, konsertin sonunda, hansı ki konsert hazırlanıbdır da, konsertin sonunda Bilal Əliyev bir dənə də mahnı oxusun, onun istedadına baxım. Mən də heç bilmirdim ki, ulu öndərimizin ən çox sevdiyi mahnılardan biri Rauf Hacıyevin Azərbaycan mahnısıdır. Mən də elə, çünki Rəşid Bebdovun yanında işlədiyimə görə o mahnını əzbərləmişdim, hazır vəziyyətdə idi. Siz deməyin ki, Rəşid Bebdovun özünə də belə ulu öndərimiz o mahnını öyrətmişmiş. Hə, onu danışdılar, bəli. Mahnıdır. Onu mən onu izlədim mən. Rauf Hacıyevin Azərbaycan mahnısını sonda necə başladım oxumağa, ulu öndər də o qədər sevindi. Bütün o zalda, salonda olan insanlar hamı qalxdı, məni ayaq üstə alqışladı. Ulu öndərimiz də qalxdı ayağa, İlham Əliyev də qalxdı, Mehriman xanım da hamı qalxdı ayaq üstə, məni alqışladılar orada. Və o gündən bu sənət aləmində bütün səhnələrə mənim yolması. Ulu öndərimiz harada olurdu, mən orada. Bax, görüntülər göstərirlər. Burada, ay Allah, canım, bizim də görüşümüz hal-hazırda nümayiş etdirirlər. Əlbəttə, gənc, siz dediniz, gənc vaxtına düşüb görüşümüz, əlbəttə. Vaxt var məndə bir kəlmə, yoxsa sonra danışaram. Çox xoş idi, cənab prezidentlə görüşmək. Heydər Əliyevlə də yəni, görüşmüşəm, yəni, gəlib yaxınlaşıb bizə, biz çox gənc idik. Respublika sarayı özü yaxınlaşdı və gəldi, bir-bir bizlə görüşdü, hamımızla görüşdü, çox gənc idik. Və cənab prezidentlə, artıq prezident sarayındakı görüşümüz. Vallahi bu diqqət, bu qayğı insanı çox həvəsləndirir, daha məhsuldar çalışasan, işində çox məsuliyyətli olasan. Bilirsiniz, bunlar çox vacib məsələlərdir və mən deyərdim ki, Allah görüşməyənlərə də qismət eləsin. Amin, amin.